Böyle rahatçılık da pis değil, yakışıdır. Şükür Allah'a, yakışıdır. Evvelki sıkılık yoktu. Yok, yok, yok. Sıkılık yoktu evvelki. Yok, yok, yok. Yani ben böyle başa düştüm, hamı burada gelip gözlüyor. He, hamı da bir yerde. Hamı, cemaat bilir ki hamı buradan gelir. Maşrutlar hamısı buradan gelir. Artık orada Çorol'un karşısında sıkılık yok. Yok, yoktu orada. Böyle de biraz yollar uzaktı. Elə bir ki, belə deyil, bir dəfə buradan çıxıb getməkdəsən, iki dəfə quru gəlir burada, vaxt çox gedir, nəvun belə deyil. Yaxşıdır, amma iki hafta beləncə oradan gələndə köp, oradan keçmək lazımdır, ona görə metrolardan keçib burada gəlmək lazımdır. Keçisdən keçirsin, yəni yol uzanır? Hə, biraz uzanır. İndi rahatçılıqdır. Rahatçılıqdır? Hə, çox rahatçılıq. Sıxılıq olur mu? Yox. Uçaspik baxları deyirlər, hə? Yox, mən görmürəm öyle şey. Çox yaxşıdır. Çox yaxşı basa-baslar olmur, növbə ilə gəlirik, yəni ki, minmək olur, oturmaq da olur. Amma körpünün altına gedəndə orada basa-bas olur. Amma hal-hazırdakı yerdən oturan, minəndə çox yaxşıdır. Çox səmərəlidir, çox yaxşıdır. Rahat gedirik, bəli. Tez-tez gəlir, bəli, tez-tez gəlir. Vəziyyətimiz yaxşıdır, pis olur. Orada bilirdi, sıxılıq olurdu. Sıxılıq olur, da indi yaxşıdır, profilan yaxşıdır hala. Cəmaət gəlib burada. Burada rahat da minir, çıxıb gedir. Əzab çəkmir. Maşrutların çıxma saatları var. Hə, vaxtlandır da. Vaxtlandır. Vaxt tamam oldu, çıxıb gedir. Orada dəyişib də keçəndən sonra qrafika dəyişib. Hə, əlbəttə, onun supportu var. Qrafik. Hə, vaxtı-vaxtında gəlir, vaxtı-vaxtında çıxıb gedir. Rahat da oturub çıxıb gedir sənin üçün. Normal, bura normal. Nə o tərəfdən istədən bura normal demək olar. Yəni orayla bura tünlük, yo tünlük idi, doğru. Əzdən artıq keçəyini gördüm ki, adam mənə tərpənmir. Maşrutlar vaxtı-vaxtında çıxır. Demək olar ki, gəlir demək olar. Normal mı? Əvvəl necə idi? Köroğlu'nun karşısında. Orada basa-bas idi. Minmək olmadı. Ama indi yaxşıdır. Rahat gedib əyləşəmirsiniz. Rahat gedirəm. Deyirlər yol uzundur. Metrodan çıxıb bura gəlməyə, dayanacağa gəlməyə. Gəlməliyik də. Gəlib rahat getməliyik də. Axşamlar benim... Yox, axşamlar bilmirəm nə cürdür. Ama mən gündüzlər gəlib bilmirəm buradan. Heç bir problem yoxdur. Amma axşam hələ bilmirəm nə cürdür. Sıxılıq olmur. Adətən orada axşamlar sıxılıq olurdu. Amma burada yox, gündüzlər sıxılıq olmur. Amma axşamı bilmirəm. Belə də yaxşıdır. Rahat əyləşib gedə bilirsiniz. Bəli, bəli. İndi oturub elə rahat gedirəm evimə. Bəs orada necə idi? Orada çox çətin. Burdan basa-bas gedirdilər, orada minmək mümkün olmurdu.